Ukrayna kəşfiyyatçıları Kırma daxil olublar. Ərazidə xüsusi əməliyyat həyata keçirilir. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin sözçüsü Andrey Yusov məlumat verib. Onun sözlərinə görə kəşfiyyatçılar Tarxanqut burnunda keçirilməsi nəzərdə tutulan xüsusi əməliyyat çərçivəsində Yarmadiyə daxil olublar. Artıq kəşfiyyatçılarımız bütün tapşırıqları yerinə yetiriblər. Düşmənin itkiləri barədə məlumatları dəqiqləşdiririk. Diagromun sözçüsü bildirib. Andrey Yusov həmçinin vurğulayıb ki, Ukrayna ordusunun şəxsi heyəti arasında itki qeydə alınmayıb.